Salam, hörmətli izləyicilərim. Bu günləri şirkət Batıv prezentasiyamın ikinci mərhələsindən danışmaq istəyərdim. Birinci mərhələsində bildiyiniz kimi aparıcı işçilər, qohumlar və dostlar bildirilmişdi. Bu baş verərkən, yəni qohumlar, dostlar, aparıcı işçilər kimi, top management kimi işləsələr, neler baş verir? Bunu ötən videoda izah etmiştim. Bu günler ise həmin ikinci stadiyası, yani şirketin batmasına getirilen bu aparıcı işçiler, qohumlar ve dostlardır. Onların törətdikləri baş verir ve ondan sonra neler baş verir? Şirkette başlayırlar zayıf bənd axtarışına. Yani İkinci de özünüz bildiğiniz kimi ötən videolarda ətraflı baxa bilərsiniz. Bir günlər qayıtmayayım ona. Şirkətdə zəif bənd axtarışı nə deməkdir? Yəni bir-birindən başlayırlar danışmağa. Bu adətən donor və vampir dostlar arasında baş verir. Digər işçilər isə mütəxəssis olduqlarına görə, yüksək səviyyə mütəxəssis olduqlarına görə özlərinin qiymətlərini bilirlər və buna getmirlər. Sadəcə müşahidə edirlər və özləri digər şirkətlərdə, başqa bir şirkətlərdə, rəqib şirkətlərdə özlərinə iş axtarmağa başlayırlar. Bu hadisə nə deməkdir? Birinci növbədə o deməkdir ki, başlayırlar bir-birinin işə gəlib gəlməməsini müzakirə eləməyə. İşdə kimsə yüksək maaş alır, amma işləmir. Mən ondan çox iş görürəm, mən ondan az maaş alıram. Bir-birinin yəni pullarını başlayırlar saymağa və onu birinci gizli aparmağa çalışırlar. Yəni digər işçilərin yanında bu söhbətləri apardılar və ya donorlar arasında bir-birinin arasında və ya vampirlər bir-birinin arasında bu söhbəti apardılar ki, donorlara bax, özlərini yaxşı göstərirlər, hamısının çox bilmiş bilirlər, özlərini çox bilmiş göstərirlər və bu kimi ittihamları başlayırlar müzakirə eləməyə digər işçilərlə. Həm vampirlər donorlara qarşı, donorlar isə deyir ki, bunlara baxın, yüksək maaş alırlar, işə gec gəlirlər, işlədikləri bir köpüklük iş deyil və digər məsələlər ortaya düşür. Bu, yəni, ixtişaşlara getirib çıxardır şirkət daxili bir-birindən inciməkdə olurlar. Müdür isə peşmançılıqla, yəni ki, bunu müşahidə edir. Artıq müdürün də hissləri tükənir və başlayır ixtisarlara. Nə donoru ixtisar eləyə bilir, çünki çox işləri donorlar görürlər və müdür başa düşür ki, donoru çıxartsa onun yəni sadiq adamlarıdır. Nə də ki, vampirləri işdən çıxarda bilir. Çünki onlara mümkün deyil sübut eləmək ki, zəif bənd məhz onlardır, vampirlərdir. Amma kimisə işdən çıxartmaq lazımdır. Başlayırlar kimlərdən? Maaşları kəsməkdən. Məsəl üçün, xadimənin maaşını kəsməkdən, birinci növbədə xadimə və təhlükəsizlik. Təhlükəsizlik işçiləri işdən çıxartmaqdan, bu məcburən müdür edir. Və ya məsəl üçün, satıcılardırsa, satıcıları, məsəl üçün, bir dükanda 5 satıcıdırsa, onun üçünü kəskin şəkildə işdən çıxardıb, ikisini saxlayırlar. Ambar işçilərindən, məsəl üçün, 10 nəfərdirsə, onun 5-ini işdən çıxardıb, 5-ini saxlayırlar və ya deyirlər ki, hələ 5 də çoxdur. Amma donor və vampir, xüsusən vampir işçilərə bu şamil edilmir. Bu ixtisarlar prosesi gedəndən sonra real işə
nəzər salmaq lazımdır və real işə baxarkən müdür görür ki, çox böyük bir səhvlərə yol atıb. Bu səhvlər o deməkdir ki, reallıqda mühüm olan işçilər işdən ixtisar olunublar, digər işçilərin isə motivasiyası çöküb və qaçmaq üzərədilər. Bunu o peşmançılıq hissi alır və başlayır qalan işçilərə ruh yüksəkliyi mətnlər söyləməyə, onları əvəz olunmaz bir işçi kimi qiymətləndirməyə sözlə təbii ki. Təbii ki, maaşlar artmır. Çünki reallıqda gəlir keskin şəkildə düşür. Zənn edin ki, 5 nəfərin satdığı məhsulu indi 2 nəfər satır və 10 nəfərin yığdığı və qəbul etdiyi və daşıdığı məhsulları anbar işçilərinin işçisi 2 dəfə azalıb, amma həcm azalmayıb. Yəni bu işin ləngiməsinə gətirib çıxardır. Bu kimi addımlar atan şirkət rəhbəri artıq geri dönməz bir nöqtəyə, yəni qırmızı xətti keçmiş bir addım atır. Yəni ki, artıq onun gəmisi batır. Yəni ki, zənn edin ki, bundan öncə söylədiyim kimi avtobusa minib və avtobus qayadan aşağı özü idarə etdiyi avtobusu özü öz əli ilə qayadan aşağı atır. İstəmədən, bilmədən bunu vampirlər və donorların müharibəsindən bezmiş bir hal kimi bu insan qızı bir də görsən hissindən qışqırır, bağırır. Bax, belə bir addım atmış olur rəhbərlik, müdür, yəni təsisçi. Bu da artıq geri dönməz bir prosesdir, şirkətin məhvinə getirib çıxardır. Bunu müdür çalışır düzəltməyə. Yəni özünü istəyir ki, sudan quru çıxartsın və işi getmiş kimi etsin. Yəni çapalayır. Müdür başlayır çapalamağa. Bu nə kimi addımlar atmağa başlayır? Şirkətdə yeni işçilər başlayırlar toplamağa. Yəni açıq qapı elan edirlər. Hər bir işçi öz CV-sini vermiş, məsəl üçün işçiləri qəbul edirlər. Onları başlayırlar sınamağa, təlim keçməyə, onlara yəni şirkətin konseptini başa salmağa, müştərilərlə davranışını, müştərilərlə davranışa öyrətməyə və bütün bu resurslar yeni gələn işçilərə bütün vaxt və resurslar verilir, ancaq xərclənir, ancaq belə bir ölçü vahidi var, vaxt, zaman. Bu zaman getdikcə rəqiblər yatmır, rəqiblər böyük bir kütlə ilə bu şirkəti bir tərəfdən sıxır, həm də şirkətin içində olan xəstəlik, yəni bu dedikodu bundan öncə dediyim, yəni aparıcı işçilər, qovumlar və vampirlər tərəfdən yaranmış vəziyyət, artıq bu zəif bənd axtarışı və digər hallar ki, bu prosesdə baş verir, ixtisarlar, küsmələr, məhkəmələrə verirlər. Məsəl üçün, həmin o ixtisar olmuş işçilər başlayırlar şirkəti məhkəməyə verməyə, haqlarının tapdanlandığını və digər, məsəl üçün, məxfi məlumatları aşkarlamağa. Bu da şirkəti çox böyük stresə salır və şirkət yavaş-yavaş başlayır keçməyə, qayda qanunu tətbiq etməyə. Yəni, şirkət rəhbərliyi hər bir işçiyə ayrı-ayrı başlayır
bir çerçeveye salmağa. Eğer şirketin yeni başlanma silsilesinde her bir işçi üreyinden gelen işleri görürdü ki şirket kalksın, yani çapalıyordu, çalışırdı, ovdan buradan geceler yatmadı ki işler çok yüksek seviyeye kalksınlar. Şimdiki zamanda müdür, rehber, tesisçi başlıyor. Her bir işçini öz belediyim kayda kanun tətbiq etməyinə, öz çerçevesine salmağa ve çerçeveye düşen geniş imkanlara malik olan işçiler çerçevede tabii ki sıkılırlar ve işleyebilmirler. Donald'lar ve vampirler aralarında olan münaqişeler çökmür, əksinə bir-birlerini ittiham eləməyə başlayırlar ki, mənə müraciət edərkən məhz yazılı göndərin emailindən və göndərən insan da, emailı göndərən insan da deadline qoyur. Qısa müddətdə, məsəl üçün, bir işi 10 günə görülmək mümkündürsə, ona 2 gün yazır ki, 2 günə mənə bunun cavab verin və bu kimi ittihamlar başlanılır üzə çıxmağa. Bunu isə növbəti videoda ayrıca deyeceğim. İşçilerin qayda qanun tətbiqi ile bağlı. Dəlik bu kadar. Teşekkür ederim.